Azərbaycanın işğaldan azad olunmuş Zəngilan rayonu ərazisində Ermənistan Milli Təhlükəsizlik Xidmətinin istifadəsində olmuş binada bağışlamanı bəzi sənədli materiallar aşkarlanıb. Reportun məlumatına görə həmin materiallar təhlil olunarkən, onların arasında Suriya vətəndaşlarına aid siyahı və pasportlarının sürətlərinin olduğu müəyyən edilib. Məlum olub ki, siyahıda adları qeyd olunmuş 60 Suriyalı erməni, yəni cəmi 19 ailə işğal olunmuş ərazilərdə Ermənistan tərəfindən aparılmış qanunsuz məskunlaşma prosesində Zəngilan rayonu ərazisinə köçürülüb. Həmçinin, ikisi 5-ci ay 1964-cü il təvəllüdlü Suriya vətəndaşı Suriyanın Haseke bölgəsinin sakini Bazo Sraş Sepop, 12-11-1969-cu il təvəllüdlü Suriya vətəndaşı Suriyanın Hələb şəhərinin sakini İskandaryan Hartion Avadis və 1-1-ci ay 1962-ci təvəllüdlü Suriyadan adan olmuş Ermənistan vətəndaşı Kirakos Babkin adına verilmiş pasportların ksero sürətlərdə aşkarlanıb. Qeyd olunan istiqamətdə əməliyyat axtarış tədbirləri davam etdirilir.